Məşhur Amerikalı aktrisa və müğənni Diane Keroll dünyasını dəyişir. O, 84 yaşında vəfat edir. Qeyd edək ki, Keroll Claudine filmindəki baş roluna görə ən yaxşı qadın obrazı nominasiyasında Oscara namizəd olmuşdur. Bütün karyerası boyu o 5 dəfə Emmy-yə, 3 dəfə isə Qızıl Globusa namizəd olub. 1990-cı ildə aktrisaya Hollywood şöhrət xiyabanında ulduz həsr edilib.